Təxminən olaraq 1 həftə öncə bir qohumum gələ gedəndə maraqlı bir hadisənin şahid oldum. Deməli, orada balaca bir uşaq vardı. Onlardır 5-6 yaşı, məktəbə getmirdi, məktəbə qədər hazırlığı ilə məşğul olurdu. Və mən onlarla bir 30-40 dəqiqə zaman keçirəndən sonra baxdım ki, uşaq kənarda necə deyirlər, əlifbayla məşğuldur məktəbə getmədiyinə görə məktəbə qədər e, bilirsiniz tədrisində bizdə artıq hərflər öyrədilir, oxumaq öyrədilir və s.ə. Diqqətimi cəlb edən nə oldu? Mən o uşaq oxuyarkən baxdım və ondan soruşdum ki, "Flan-flan hərfləri tanıyırsan?" Dedi, "Bəli, tanıyıram." Tək-tək hərfləri mənə dedi. E, sonradan isə ondan xahiş etdim ki, bir sözü hərfliyərək oxusun və mənə desin. "Bax, mənə ki tək-tək hərfləri dəyirdi, lakin onu söz halına gətirərək mənə deyə bilmədi. Məsələn, kələm sözü var idi orada, tək-tək deyirdi ki, ə, l, ə, m, -ı. amma kələm sözünü deyə bilmədi. Təbii ki, biz ondan biraz məşq elədik və ondan sonra deyə bildi. Mənim mövzum bu deyil, sadəcə burada mənim diqqətimi cəlb edən bir məqam oldu dostlar. Və sizə sual verirəm. Bu 5 yaşlı, 6 yaşlı uşaq sizcə Azərbaycan dilini bilir? Yəni Azərbaycan dilinə başa düşür, Azərbaycanla danışa bilir. Cavab bəli olacaq. Düzdürmü? Rahat şəkildə bilir və danışır. Məsə o zaman bu məktəbə qədərdi və məktəbdə bizə öyrədilən o hərflər. Sonradan hərfləri bir yerə yığıb oxuma o nə üçündür? O bizə Azərbaycan dilini öyrədir. Bu sual mənə çox maraqlılandı. İki dəfə elə bu sualı özümə verdim. Çünki sual odur ki, olsa ki Azərbaycan dilini öyrədir. Onda mən deyə bilərəm axı bu insan, bu uşaq artıq Azərbaycan dilində danışa bilər. Və mən belə düşündüm ki, əslində burda uşaq Azərbaycan dilini yox, Azərbaycan dilində olan qrammatik qaydaları öyrənir, hərfləri öyrənir və dolayısıyla oxuma, yazma vərdişlərini öyrənir. Yəni dili artıq bilir uşaq. Katelin, yəni o kələm sözünü e, cəm halla gətirib deyə bilməsə də, amma gündəlik həyatında o kələm sözündən çox istifadə edir, cümlələrdə də istifadə edir, deyiləndə də başa düşür və s. Diqqətə hasiliz dostlar, yəni ki bizə dolayısı ilə məktəblərdə öyrədilən bu Azərbaycan dili var. Bu yəni Azərbaycan dilinin akademik istiqamətlərdə daha çox. Yəni bir növ Azərbaycan dili haqqında öyrədilir bizə. Dilin özünü deyil, dilin özünü də artıq uşaq danışır. Və eyni şeyi analogiyana fikirləşin ingilis dilində ki, ingilis dili də artıq fən kimi artıq yox, yəni keçilir məktəblərdə. Və ingilis dilində də eyni proses baş verir. Sizə hərfləri öyrədirlər birinci, sonra sözləri oxumağımızı istəyirlər sizdən. Və sonra da biz deyirik ki, bu uşaq nə ingiliscə danışa bilmir. Əsl cavab bayaq izah etdiyimdir. Azərbaycanlı uşağın da artıq məktəbə qədər Azərbaycan dilində danışmaqsı o Azərbaycan dilində hərfləri öyrənib söz qurup qurup deməsinə görə deyək ki, o onsuz da öyrənmişdi 6 yaşına qədər Azərbaycan. Çoxlu dinləmələrlə bu barədə danışmışıq. İndi bir Azərbaycanlı uşaq gəlib ingilis dilini bu üslubla öyrənəndə o nə öyrənəcəy? İngilis dilini öyrənəcək sizcə? Xeyr, ingilisə danışa bilməyəcək. O. o sadəcə olaraq ingilis hərflərini öyrənəcək və o sözlərin düzgün deyiliş qaydalarını öyrənəcək, bir də ki, yaza biləcək. Və salam. Oy, dostlar, görürsünüzmü? Yəni məktəblərdə, istə universitetlərdə olsun, mən daimə deyəndə ki, bunlar bizə daha çox dilin akademik tərəflərini öyrədirlər. Xüsusilə ancaq qrammatika metoduna əsaslanan tədris müəssərləri sizə dili yox, dilin əsaslarını öyrədirlər, yəni dilçiliyə öyrədirlər. Bax, bunu mən qəsd eliyirdim. Oy, dostlar, yəni həqiqətən də dili təbii şəkildə öyrənmək deyil, mənimsəmək üçün Sizə bax bu cür qaydalarla çox məşqolla uğraşmaq lazım deyil. Əgər dilçi olacaqsınızsa o başqa məsələ. Öyrənə bilərsiniz. Lakin dili kommunikasiya, yəni ünsiyyət vasitəsi kimi öyrənmək istəyirsinizsə dilin haqqında yox, elə dilin özünü öyrənin. Və dilin özünü öyrənməyin ən gözəl üsulu da dinləməklə mümkündür. Hər birinizə uğurlar, sağ olun.